Kitab görüşümüzün ikinci hissəsi üçün İçəri şəhər Book House-a gəldik. Adətən kitab müzakirəsi edirik, ancaq bu gün şeir günü etdik. Şeirlərdən kiçik bir hissəni Buralar sizinlə sənin paylaşıram. üçün deyil əzizim. Dünya hissləri gizlədənlərindir. İncəlik nə imiş? Ona vaxt yoxdur. Dünya həssas ruhların cəhənnəmidir. Bir qadın var hardasa. Tələsir mətbəxə, dükana, işə. Qadın var hardasa. Sevmədiyi kişiyə arvad, sevdiyi kişiyə çin səddi. Bir qadın var hardasa. Qara günlərin qırmızı diplomlusu, iki uşaq anası. Bir yanda bülbüllər, çiçəkli bağlar, mən bu tamaşadan necə əl çəkim? Bad-ı səba söylə mənim yarıma. Gözəllər çıxıbdır, seyranə gəlsin. Düşdüm uğursuz dillərə, nə saylara, nəsillərə. Nəsillərdən nəsillərə keçən bir şöhrətim vardı. Oğlum, qızım bəxtiyardır.